Yazırlar ki qaz yoxdur, su yoxdur, işıq yoxdur, kombilər partlayıbdır. Burada yaşayan mənəm, buradan da müsahibəni mən deyəcəm. Burada hər şey əladır. Hələ indiyənə kimi düzdür, təsdiq hallarda işıqdır, sönə bilər. Amma qazımıza nə problem var, nə suyumuza problem var. 24 saat hamısı aktivdir, əladır. Sosial şəbəkələrdə Kəlbəcərdə yeni ilin gəlməsi ilə elektrik enerjisinin kəsildiyi, şəhərin istiliksiz və susuz qaldığı ilə bağlı məlumatlar yayılıb. Bununla da sakinlərin sərt qış günündə soyuqda qaldığı bildirilir. Əldə etdiyimiz məlumata görə isə istiliklə bağlı yaranan problem artıq aradan qaldırılıb. Belə ki, elektrik enerjisinin verilişində problem yaransa da səhər saat 7-də bərpa edilib. Həmçinin bütün rayon üzrə kombilərdə problem olmayıb. Sakinlərdən birinin evindəki kombidə problem olub ki, həmin şəxs də mənzildə yaşamırmış. Qeyd edək ki, hazırda WhatsApp qrupları üzərindən əhaliyə təlimatlar verilir. Kəlbəcərdə suların donması ilə bağlı da hər hansı problem yaşanmır. Kəlbəcər rayon sakinləri sosial şəbəkələrdə yayılmış bu problemlərin dezinformasiya olduğunu bildiriblər. Kommunal şəraitimiz çox yaxşıdır, işıq, qaz, su ilə bağlı heç bir problemimiz yoxdur. Havanın kəskin şəraiti ilə əlaqədar olaraq bəzən soyuq hallarda qışla bağlı xırda problemlərimiz olur. Lakin müvafiq qurumun əməkdaşları bu problemləri qısa müddət ərzində həll edirlər. Deməli, göstərilən bu diqqət və qayğıya görə cənab prezidentimizə və prezidentin Kəlbəcər rayonundakı nümayəndəsi Bəşir müəllimə, eləcə də bütün əməkdaşlara bu diqqət və qayğıya görə öz təşəkkürümü bildirmək istəyirəm ailəmiz adından. 21 avqusta gələnlərdənik. Çox yüksək səviyyədə quruculuq işləri gedir Kəlbəcərdə. Bəşir müəllim başda olmaqla bütün nümayəndə heyətinə öz təşəkkürümü bildirirəm. Gözəl şəraitimiz var. Qazımız, işığımız, suyumuz vaxtı-vaxtında heç bir problemimiz yoxdur. Gözəl yaşayırıq, Allah var eləsin. Bu torpaqların alınmağında kimin zərrə qədər zəhməti var, Allah hamını var eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun, prezidentimizi qorusun. Allahın bu gününə şükür, vətənə gəldik, imana dinə gəldik. O qədər razıyıq ki, nə deyək, bu günümüzə şükür. Çox söz demək olar. Deməyimiz odur ki, Allahın bu gününə şükür, vətənə gəlmişik. Hər şey gözəldir, hər şey gözəllikdir. Qar yağmağına baxmayaraq yollar təmizlənir, qardan gediş-gəliş rahat, asan. Həmçinin ev daxilində, məişətdə istifadə etdiyimiz qaz, işıq, su, heç bir problem yoxdur. Kəsintisiz və fasiləsiz olaraq gəlməkdədir. Hər şey qaydasındadır. Kəlbəcərdən salamlar.